Milli Şuranı tərk etmək artıq Müsavat Partiyasının siyasi kursunun dəyişməsi anlamına gəlir və bu bizdə ciddi təəssüf hissi yaradır və bir halda ki, Milli Şuranın idarə olunması ilə bağlı, məqsədləri ilə bağlı, siyasi kursu ilə bağlı ortada həll olunmaz bir ciddiyyət, bir məsələ yoxdursa, Müsavat Partiyasının buna rəğmən Milli Şuranı tərk etməsi artıq o fikri formalaşdırır ki, bu Müsavat Partiyası rəhbərliyinin özel maraqları ilə bağlı olan, korporativ maraqları ilə bağlı olan bir qərardır. Müsavat Partiyası 4 təkliflə çıxış eləyirdi. 2 təkliflərdən biri Rüstəm İbrahimbəyovun ləyaqətlə yola salınması, ikincisi Cəmil Həsənlinin Milli Şuranın sədirliyinə gətirilməsi, üçüncüsü Milli Şuranın əsas prioritetlərinin müəyyənləşdirilməsi, dördüncü isə Milli Şuranın idarə edilməsinin təkmilləşdirilməsi idi. Amma çox təəssüf olsun ki, son 2 ayı Milli Şura bu məsələlərə həsr eləmədi. Bu məsələlərdən ikisi həll olunsa da, digər məsələlərlə bağlı Milli Şuranın Milli Şurada müzakirə açılmasına belə şərait yaradılmadı. İlk dəfə deyirdik ki, biz Azərbaycanın yeni tarixində bu siyasi qüvvələrin belə, mən deyərdim, eksperimentvari bir gelişini müşahidə edirdik. Və şəxsən mənim üçün elə bir böyük sürpriz olmadı. Və mən bilirdim ki, o təşkilatın adını nə qoyursan qoy, yəni köhnə oyuncuların, köhnə qüvvələrin, köhnə simaların orada olması yeni bir məhsul hasil edə bilməyəcək. Və bu alınmadı təbii ki. Bilirsiniz, o Milli Şuranın olması da bir Azərbaycanda siyasi cərəyan yarada bilmədi, yəni bir yeni bir ababı formalaşdıra bilmədi, yeni bir şey gətirmədi. Və indi onun parçalanması da heç bir şey gətirmir. Bilirsiniz, burada bu şuarçılıqdan başqa mən elə bir ciddi şey görmürəm. Yaxşı, Müsavat Partiyası bu təşkilatdan çıxdı, bu qurumdan çıxdı. Sonra nə? Orada var idi, Müsavat Partiyası nə elədi? Oradan çıxırsa indi bundan sonra nə edəcək? Artıq müxtəlif informasiyalarda dolaşmaqdadır ki, hakimiyyət tərəfindən 2015-ci ildə bir neçə mandat söz verilibdir və məhz bu mandatı verməyin də əsas şərtlərindən biri Müsavatın Milli Şuradan ayrılmasıdır. Və görünür, Müsavat Partiyası məhz bu şərti yerinə yetirmək üçün Milli Şuradan ayrılmaq qərarı verdi. Bunu söyləyən insanların müxalifətçi olmasına böyük şübhəm var. Çünki müxalifətdə olan və Müsavat Partiyasını tanıyan insanlar heç vaxt belə bir iddiada ola bilməzlər. Müsavat Partiyasını belə çox cılız ittihamlar ilə sürmək məncə bizim müttəfiq olan partiyanın üzvlərinə yaraşmır. Əgər digər partiyanın üzvləridirsə, biraz fikirləşsinlər. Müsavat Partiyasının başqanına həmişə belə bir sözü var. Kim müsavatı söyməklə əgər çörək qazanmaq istəyirsə, halal xoş olsun. Onlar faktiki olaraq siyasi oyunbazlıqla məşğul oldular. Və ona görə də o Milli Şuranın adını da bədnam elədilər. Ortaya bir şey çıxara da bilmədilər. Platformaları bəlli olmadı. Təzə fəqat o adı idi ki, biz Milli Şura altında fəaliyyət göstəririk. Və vahid namizətlərini də seçəndə birinci iflas, sonra ikinci iflas. Və orada da bəlli oldu ki, həm Rüstəm İbrahimbəyovun namizətliyi müzakirə olunanda, sonra isə ikinci adamın Cəmil Həsənlinin adı hallananda yenə də orada hiləbazlıq oldu. Öz aralarında dəfələrlə baş vermiş o parçalanmalar yenə də öz dəzarını göstərdi. Və axırda nə oldu? Onlar sönük, halsız, taqətsiz bir qüvvə kimi gəlib seçkilərə çatdılar və nəticə də məntiqi oldu. Bunlar yalnız qiyabiçi tələbə kimi, sessiyadan sessiyaya, bildiniz? Yəni, seçkidən seçkiyə fəallaşırlar. 2-3 gün, 2 daşın arasında, 2-3 gün ərzində nəsə bir icad edirlər, bir at fikirləşirlər, bir koalisiya qururlar və gəlirlər. Və köhnə hamam köhnə fəsadı.